insan bir yaş dönemi olur. Ailə həyatını məsələn elə fikirləşir, hansısa kinoda görüb, filmdə baxıb, məsələn bir cür onun bir ailə modeli formalaşdırıblar. Elə bilir həqiqətən də dünyada real ailə mühiti o cür olur. Gəlir onu görməyəndə ya depressiyaya düşür, ya boşanır ki, yox, mən bunu xəyal eləmirdim. Sən ümumiyyətlə səhv xəyal edirdin. Sənin xəyal elədiyin dünyada elə bir şey yoxdur. Yəni bunun fikir ayrılığı da olacaq, bunun imtihanı da olacaq, bunun xasiyyətlərimizin üst-üstə düşməməyi də olacaq, bunun başqa problemləri olacaq, sıxıntısı olacaq, bunun hamısı olacaq. Müvəffəq ailə odur ki, bunların hamısının öhdəsindən gələ biləsən. Yox, elə hər çətinliyi çıxanda qoyub getmək kimi bir məsələ yoxdur dünyada. Ümumiyyətlə, insanın inkişafı problemi həll eləməklə baş verir. Sən hər problemdə qoyub o problemi qaçacaqsansa, sən inkişaf eləməyəcəksən. Yaşın çox olacaq, amma ruhunun yaşı uşaq qalacaqsan.